Uzun müddətli mobil telefon istifadəsi istər uşaqlarda, istərsə böyüklərdə boyun problemlərinə səbəb ola bilir. Belə ki, telefonla eyni vəziyyətdə uzun müddət istifadə boyun əzələlərində spazma, boyun ağrılarına, boyun fəqərlərində düzləşməyə və hətta boyun yırtığına səbəb ola bilir. Buna görə də bizim tövsiyəmiz valideynlər bu cür ağırlaşmalardan uşaqlarını qorumaları üçün telefon istifadəsini məhdudlaşdırmalı və uşaqlarını nəzarətdə saxlamalıdırlar.